Hər vaxtınız xeyir, yenidən xoş gördük hər kəs. Bu dərsimizdə operatorlara davam edirik və identity operatorlarından danışmaq istəyirəm. Nədir bunlar? is və is not. Bu dəfə ki yenə içəridə dəlağ, amma bu dəfə bunu istifadə edəcəyik. Input deyək. Inputu alır almaz intətivlə, çünki demişdik ki, biz inputdan aldığımız hər şey string tipində olur. Eyni şeyi B üçün edirik, hətta vaxt etməsin. Birbaşa kopyalayın, yapışdırın B-dir. Gördünüz ki bəni daldıq de və deyirəm ki print a is b və çalışdırıram. A-ya 5 daxil edirəm, B-yə 7 daxil edirəm, false verdi. A-nın iz, yəni A B-dir. A-nın B olduğu olmadığını yoxlayır. Yəni hər iki tərəfin eyni olmadığını yoxlayır. A B-dirmi? Xeyr, false verdi. Yenidən çalışdırıram. 5 5 daxil edirəm, true. Yəni A B-dirmi? Bəli, hər ikisi 5 olduğu üçün true verdi. Bu hər iki tərəfin bir-birindən eyni olmasını yoxlayır. Yenə print deyirəm a is not b deyirəm. Məsələn çalışdırıram. A-ya 5 daxil edirəm, B-yə 7 daxil edirəm. Gördünüz kimi ilk bunu yoxlayır. A is b. A bdirmi? Xeyr, false. 1 5 1 7. Is not isə eyni olmamalarını yoxlayır. Yəni eyni dəyillərsə true, eyni dəyillərsə false qaytarır. A ilə B eynidirmi? Xeyr. Eyni olmadıqları üçün is not ifadəsi bizə false qaytardı. Bu dəfə hər ikisinə daxil edirəm 5 və 5 daxil edirəm. Gördünüz kimi a is b 5 5 5 yoxlayır iz olduğu üçün true is not b hər ikisi fərqli olduqda bizə true qaytarır hər ikisi eyni olduqda is not bizə false qaytarır bu məntiqlə hər ikisi eyni olduğu üçün is not bizə false qaytarır yəni is və is not qarşılıqlıdılar bir-birini tərsin edirlər bu şəkər yada saxlaya bilərik identity operatorlər bu qədər elə bir çətin bir şey yoxdur burada amma irəli dərslərdə də layihələr işəlikdə məşqəllə ehtiyac çalışma işəlikdə bizə çox lazım olurlar bu dərsə burada saxlayıram. Gələn dərsdə növbəti olan membership operatorlardan danışırıq və operatorlarda tamamlayırıq. Gələn dərsdə görüşənə qədər hələlik sağ olun.